Ötən gün axşam saatlarında Kənkərlər rayonunun Qabıllı kəndində İbrahim Hüseynova məxsus fərdi yaşayış evində naməlum səbəbdən yanğın hadisəsi baş verib. Hadisə yerinə Kənkərlər rayon Dövlət Yanğın Təhlükəsizliyi şöbəsinin 2 yanğın söndürən avtomobili cəlb olunub. Yanğının qonşu tikililərə keçməsinin qarşısı alınıb. Yanğına müdaxilə olunmasına baxmayaraq 100 kvadrat metr sahəsi olan evin 45 kvadrat metri əşyaları ilə birlikdə tamamilə yanıb. 2 günə ailəmi görsə getmişdik. Ailəmi görsdüydük, bacı oğlum xəbər gətirdi ki, I, I, ki, üç, üç o ta evizyoner yanır gəldim ki 3 otaqdır boya boy 20 22 metrə 25 metrə palqondur hamısı koxnudur tualetdə hər bir şeyimiz yanır mən xaşirim kömək eləyəm Yanğın zamanı evdə heç kəs olmadığından xəsarət alan olmayıb. Yanğının səbəbləri araşdırılır. Cəngərlər rayon sığorta şöbəsindən məlumat verildi ki, yanğın hadisəsinin qeydə alındığı ev üçün heç bir sığorta ödənişi edilməyib və buna görə də evə sığorta şəhadətnaməsi verilməyib. Bir daha vətəndaşlara müraciət edərək bildirir ki, daşınmaz əmlaklarını sığortalamaqda maraqlı olsunlar ki, bu cür xoşa gəlməz hallar zamanı dövlətin dəstəyi ilə təmin olunsunlar. Qeyd edək ki, Naxçıvan şəhərində daşınmaz əmlakın icbari sığortası üzrə ödəniş 40 manat, rayonlar də isə 30 manatdır. Faktla bağlı araşdırma davam etdirilir. Xosrov İbrahimov, xanım Rüstəmzadə, Səxavət Məmmədov xəbərlər.